Salam dəyərli izləyicilər. Bu videoda sizə üzdəki ləkələri aparan dərman vasitəsi təqdim edəcəm. Bu ləkələrdən qurtulmaq mümkündür. Bu videoda sizə aptekdə satılan ən effektiv dərmanlarla tanış edəcəm. Üzdəki ləkələr üçün dərman Retin-A ləkələrlə mübarizə aparır. Ləkələrlə mübarizə aparır. Krem pidmit ləkələrin üzərinə sutkada bir dəfə çəkilir. Müalicə kursu təxminən 1 ay davam edir. Üzdəki ləkələr üçün effektiv dərman Klervin. Krem dəri tonunu bərabərləşdirir, sızanaq, çir və ləkələri təmizləyir. Krem ləkələri ağartmaqla yanaşı, həm də üzdəki ödəmlər və gözaltı qaralarını daradan qaldırır. Üz ləkələri üçün təsirli dərman Badya qamazı. Mas hiperpigmentasiya və göyərməliknədir. Onu dəriyə naziqatlı çəkib 20 dəqiqə gözləmək lazımdır. Vaxt bitdikdə mas ilıq su ilə yuyulur. Prosedurdan sonra 2-3 saat dərzində küçəyə çıxmaq icazəli deyil. Maz 1 ay müddətində sutkada bir neçə dəfə istifadə olunur. Üzdəki ləkələr üçün dərman sink mazı. Üz və bədəndə yaranan piqment ləkələrinə qarşı mükəmməl vasitədir. Tərkibinə sink oksid və vazelin daxildir. Mazın yeganə çatışmazlığı dəriyə qalın qatla çəkilərək diskomfort törətməsidir. Onu axşam saatlarında sürtmək məqsədəuyğundur. İstifadədən əvvəl problemli sahə təmizlənməlidir. Üzdəki ləkələr üçün ucuz dərman Askoritin tablet. Tableti daxilə qəbul etmək lazım deyil. Onu ləkələrin üzərinə çəkirlər. Bunun üçün 2 qoraq qaşığı yulaf ezməsi və 10 tablet Askoritin götürülür. Hər ki məhsul toz halına gətirilir. Üzərinə isə çay ağacının efir yağından 4 damcı əlavə olunur. Alınan qarışıq nəm dəriyə naziqatlı çəkilir. 5 dəqiqədən sonra isə yuyulur. Proseduru 2 həftə ərzində hər gün təkrarlamaq məsləhət görünür. Növbəti mazı isə üzdəki pigment ləkələrinə qarşı salisil mazıdır. Pigment ləkələrlə mübarizədə yaxşı nəticələr göstərir. Salisil turşusu problemli sahələri ağardaraq dərinin vəziyyətini yaxşılaşdırır. Mazı 1 ay müddətində gündə 2 dəfə çəkmək lazımdır. Bu vasitələri əldə etməzdən əvvəl lazımdır ki, həkim kosmetoloqla də məsləhətləşəsiniz. Belə ki rəkələrə qarşı effektiv vasitə, krem, maz və ya prosedurlar fərdi qaydada təyin edilir. Və sonda videomu bəyəndisə, kanala abunə olmağı və videonu da bəyənməyi unutmayın.